baş verdi. Çünki mənim səhər tezdən işə hazırlaşan bir çox adam var idi və elektrik kəsildi. Düzdür. Singapurun tərkibində Çinlilər neçə faizdir? Mən Çinlilər mən 74,7. Siz sisteminin gəmi yük daşımalarında tətbiq edən ölkələrdən biri hansıdır? Norveç. Doğrudur. Biraz sürətli. Ölkəmiz Ermənistanla nə qədər məsafə yerləşir? 17. Doğrudur. Cəld olun. Kuba şəhərində şəhidlər zəlzələlərinin münasibətilə 1995 yanvarın 7-si. Singapurun hansı limanı dünyanın ilk onluğuna girir? Changi. Düzdür. Cəld olun, cəld olun. Okean tipli yer qabığının qalınlığı nə qədərdir? Mən 5 metr. Doğrudur.